Binəqədir rayonunda Heydər Əliyev adına istirahət parkında Binəqədir rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Binəqədir rayon təşkilatının birgə təşəbbüsü ilə əsrlərin sınağından çıxmış mənəvi dəyərlərimizi, birliyi, mehribanlığı, barışığı və səmimiyyəti özündə əks etdirən Novruz bayramı münasibəti ilə Novruz dostluq, həmrəylik, yüksək mənəviyyat bayramıdır adlı bayram konserti təşkil olunub. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Elxan Allahverdiyev, millət vəkili Kəmaləddin Qafarov, Yeni Azərbaycan Partiyası Binəqədir rayon təşkilatının sədri Vüsar İsmailov və digər rəsmi şəxslər, həmçinin şəhid ailələrinin üzvləri, qazilər və sakinlər iştirak ediblər. Şənlikdə 1-ci vitse-prezident Mehriban Əliyevanın səyi nəticəsində xalqımızın milli bayramı olan Novruz bayramının UNESCO tərəfindən qeyri-maddi irs siyahısına daxil edilməsi, Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində Azərbaycan ordusunun qələbəsinin bayram sevincini daha da artırması vurğulanıb. Sonda qonaqların və rayon ictimaiyyətinin iştirak etdiyi böyük konsert proqramında sevilən sənətçilərin ifasında səslənən bayram əhval-ruhiyyəli musiqilər tamaşaçılarda xoş ovqat yaradıb.